Ermənsan təcavüzü nəticəsində təxminən 30 il davam etmiş silahlı münaqişənin başa çatıp və iki ölkə öz müstəqilliklərini bərpa etdikdən sonra bir dəfə olaraq bir-birinin suverenliyinə, ərazi bütövlüyünə və sərhədlərinin toxulmasına qarşılıqlı hörmət öhdəliyi ilə sülhün astanasındadır. Bu barədə bu gün Azərbaycan Respublikasının xarici işlər naziri Ceyhun Bayramov AİT-in Daimi Şurasının xüsusi icrasında çıxış zamanı bildirib. Münayiçdə sona çatdıqdan sonra Azərbaycan xalqının uzun illər ərzində məruz qaldığı əzab-əziyyətə, məhrumiyyətlərə və dağıntılara baxmayaraq, Azərbaycan tərəfindən Ermənistanla davamlı sülhün təmin edilməsi istiqamətində fəal işin aparıldığı qeyd olunub. Sülhün qurulması, sabitliyin möhkəmləndirilməsi, dinç birgə yaşayışın təmin edilməsi, barışıq gündəliyinin irəli sürəlməsi, iqtisadi inkişafa və əməkdaşlığa sərmayə qoyuluşu üçün imkan və real perspektivlərin olmasından bəhs olunub.